Ermənistanda ananın az yaşlı kızını kamera karşısında soyundurup təhqir məzmunlu hərəkətlər etməsi regionun media orqanlarında sürətlə tirajlandı. Videonun məğzi belədir ki, ana kızını soyundurur, sonra onun üzünə tüpürür, digər şəxslər idrar edir və s. Azərbaycan mediası bu hadisəni bir qədər soyuq qarşıladı. Çünkisi bir qədər sonra. Ümumiyyətlə, erməni cəmiyyətində buna bənzər hallar dəfələrlə müşahidə olunub. Az yaşlıya zorakılıq, təcavüz, hamilə qadına işgəncə. Mən hər zaman hansısa xalqı konkret əxlaq kodeksi üzrə ittiham etməyin əleyhinə olmuşam. Pinqvinlər yaxşı futbolçudurlar fikri nə qədər absurddursa, bütün ermənilər vəhşidir fikri də bir o qədər mübahisəlidir. Amma burada bizim yekə bir lakinə ehtiyacımız var. Bu lakin ondan ibarətdir ki, erməni cəmiyyəti 10 illərdir ideoloji miflərlə yetişdirilib və həmin hədəfə çatmaq üçün onlara hər yol mübah buyurulub. Bu yolda onlar son 100 ildə azərbaycanlılara qarşı hər cür insanlığa zid aktlar həyata keçiriblər. Məsələn, az yaşlıya zorakılıq, təcavüz, hamilə qadına işgəncə və s. Artıq sözü gedən hallar erməni cəmiyyətində şuurlu fiziki aktdan çıxaraq xarakterə çevrilib. Xarakter isə idarə olunmazdı. O, bəzən səni düşməninə etdiyin pislikləri öz doğmalarına etmək məcburiyyəti ilə də üz-üzə qoya bilir. Erməni ananın öz qızını soyundurub, ona seksual məzmunlu hərəkətlər etməsi kimi. 1993-cü ildə Qarabağda az yaşlı Aysel'i zorlayan zehniyyət 2023-cü ildə bunu Anahidə qarşı edir. Sözsüz ki, bumerang effekti təkcə erməni toplumu üçün keçərli deyil, Azərbaycan cəmiyyətinə də aid ola bilər. İndi gələk yuxarıda yazdığımız çünkiyə. Azərbaycan cəmiyyətinin Ermənistanda baş vermiş bu hadisəyə soyuq yanaşmasının səbəbi odur ki, bizim toplum erməni xislətində belə keyfiyyətlərin olmasından xəbərdardır. Biz 1-ci Qarabağ müharibəsi zamanı ermənilərin əsir düşmüş azərbaycanlı azyaşlıları zorlamasını, hamilə qadınları işgəncə ilə öldürməsini, ağlasığmaz seksual hərəkətlər etməsini hadisə şahidlərinin ifadələrindən öyrənmişik. Yəni, məlum hadisə bizim üçün yeni informasiya deyildi. Onlardan bunu gözləyirdik. Çünki bu cəmiyyətin təlim tədrisi belə ona işğalı, məhv etməni aşılayıb. Dənizdən dənizə Ermənistan ideoloji xəstəliyi ilə yetişdirilən bir toplumun öz qızının üzünə tüpürməsi, idrar etməsi tamamilə təbiidir. Yazının müəllifi Akşın Evren. Statın sonu. Əziz izləyicilər, xəbərlərdən anında məlumat almaq üçün kanalımıza abunə ola bilərsiniz.